İki gün əvvəl ITV efirində Azərbaycanın vətən müharibəsindəki şanlı zəfərinə həsr olunan Biz tarixi sənədli filmi təqdim edilib. Filmdə vətən müharibəsi dövründə 44 gün ərzində Ali Baş Komandanın rəhbərliyi ilə qəhrəmancasına ön cəbhədə döyüşən Azərbaycan əskəri ilə yanaşı, arxa cəbhədə onu dəstəkləyən vətənpərvər sadə vətəndaşların da ümumi qələbədə oynadığı rol göstərilir. Biz filmində özünü şəhid Daşqın Şəfiyevin məşhur videosundakı statusun sahibi kimi təqdim edən Nigar Qadəşova ilə bağlı hissədə yer alıb. Şəhid Daşqın Şəfiyev Evin qardaşı Orxan Şəfiyev Modern Az'a açıqlamasında öz etirazını bildirib. Mən və ailəm filmdə təqdim olunan xanıma nifrət edirik. O xanım böyük səhv edir. Şəhidin adından, mənim qardaşımın adından istifadə edir. Çox təəssüf ki, xanımdır. Kişi olsaydı onunla başqa cür danışardım. Orxan Şəfiyev deyib ki, şəhid qardaşı Daşqının videosunda bəhs etdiyi status Nigar Qədəşovaya məxsus deyil. Daşqın videoda Gürcü qızı Nana Davidaşviliyə cavab verib. Filmdəki Nigar Qədəşovaya Instagramda mesaj yazdım ki, elədiyi hərəkət doğru deyil və Daşqının videoda cavab verdiyi qız o deyil. Nigar Qədəşova mesajımı oxuyandan sonra məni blok etdi. O bu yolla ancaq səhifəsində izləyici sayını qaldırıb reklam əldə edir. Daşqın o videonu çəkəndə mən onun yanında idim və video çəkiləndə o hələ döyüşə getməmişdi. Daşqının videoda bəhs etdiyi və nəzərdə tutduğu xanım Gürcüstanlı Nanadır. Daşqın şəhid olandan bugünə qədər o ailəmizin yanında oldu. Ad günündə, il dönümündə gələ bilməsə də çiçək göndərdi. Amma filmdə təqdim olunan və özünə həmin statusun sahibi kimi qələmə verən Nigar Qədəşova isə bircə dəfə də olsun bizə baş sağlığı vermədi. Əksinə, şəhid adından istifadə edib pul qazanır, özünü reklam edir. Orxan Şəfiyev məsələ ilə bağlı hüquq mühafizə orqanlarına video müraciət edəcəyini, onlardan yardım istəyəcəyini vurğulayıb. Hər gün şəhid məclislərində, il dönümlərində iştirak edirəm deyə, hələ hüquq mühafizə orqanlarına gedib yazılı müraciət edə bilməmişəm. Əgər qanunda belə bir qayda varsa, mən və ailəm ondan şikayət edirik. Video müraciət edəcəm. Ümid edirəm, rəsmi qurumlar videomu görüb bu barədə tədbir görəcəklər. Heç kim şəhid adından istifadə etməsin. Bu bizim xalqımıza yaraşmır, ayıbdır. Və bu addan istifadə edənlərə ayıb olsun, deyə o sonda qeyd edib.